kafirlərə, müsəlmanlara qarşı arxa olmaq, onlara sipər olmaq və yardım eləmək. Yəni onların dinlərinə görə, kafirlərin dinlərinə görə, küfrünə görə müsəlmanlara qarşı yardım eləmək nədir? Küfürdür. Və buna da daxildir kafirlərin dininin uzalmasına görə sevinmək. Kafirlər və yaxud küfr əhli dinləri qalxdıqda, uzaldıqda buna sevinir, fərəhlənir. Və bunun əksində İslam əhli alçalarsa, İslam dini aşağı düşərsə nə edir? Sevinir. Yəni kafirlərin dininin qalxmasına sevinir, müsəlmanların da dininin düşməsinə sevinir. Və müsəlmanların dini qalxanda kədərlənir. Kafirlərin dini qalxanda isə nədir? Sevinir. Və buna da daxildir kafirləri onların küfrünə görə sevməsi. Yəni görür ki, bir kafir dini ilə dinindən yapışıb, batil dinindən. Onu dinindən yapışdığına görə, dininə əməl elədiyinə görə sevir. Məsəl üçün, görür ki, bir nəfər bütün ibadət edir, səcdə edir. Və ondan bu feili, bu küfrü sevir. Bu növ küfrü dostluqdur. Kafiri küfrünə görə sevmək. Nə zaman kafirlə dostluq eləmək, müşriklərlə dostluq eləmək, onları sevmək küfr olur? O zaman ki, onları dininə görə sevirsən və dininə görə onları özünə dost tutursan və dinlərinə görə onlara yardım edirsən. Bu zaman böyük küfrdür.